Dəyərli izləyicilər, sosial şəbəkələrdə Tron Hərəkatının başqanı Cahandar Bayoğlu'nun xüsusi ittiham qaydasında məhkəməyə verilməsi ilə bağlı məlumat paylaşılıb. Bu məlumatın məlumatı Cahandar Bayoğlu'nun Facebook səhifəsindən indi paylaşılmış məlumatı diqqətinizə çatdırım. Daha sonra Cahandar bəyin öz mövqeyini də öyrənmişik. Kim tərəfindən məhkəməyə verilib, nə məsələdir? Deməli, Cahandar bəy qeyd edir ki, uzun illər qarşılıqlı mübarizəmizdən sonra Fars faşizminin Molla Cinahanın lideri Xamneyinin sinirləri tab gətirmədi. Xamneyi məni özünün uzantıları vasitəsilə məhkəməyə verib, 3 il azadlıqdan məhrum olunmamı istəyir. Bu nə cəsarət deyə Cahandar bəy özünün sosial media hesabında belə bir post paylaşıb və biz Reaksiya TV olaraq təbii ki, Cahandar bəylə əlaqə saxladıq. Məsələnin nə olduğunu, kim tərəfindən hansı maddələrlə ittiham olunduğu ilə bağlı məlumat öyrənmək üçün Cahandar bəy bizə açıqlamasında qeyd etdi ki, özüm çox ciddi araşdırmalar aparıram. İran dövləti bu işin içərisindədir. İctimaiyyətə geniş açıqlamanı bu ayın 21-i saat 19:00-da Reaksiya TV-yə verəcəm dedi. Yəni, şəxsin adını açıqlamadı. Növbəti həftənin çərşənbə günü saat 19:00-da bu studiyada şəxsin adını və hansı ittihamla, xüsusi ittiham qaydasında onun haqqında məhkəməyə müraciət edildiyini açıqlayacağını bildirdi.